إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد bildiğimiz gibi kardeşler insan yani tek yaşamak veyahut da tek kalmak insana çetin gelen bir şeydir. İnsan hemşe kaynayıp karışmak için başkalarını aktarır, özüne etraf aktarır, özüne çerçeve aktarır, özüne başka insanlar aktarır veyahut da yoldaşlar aktarır. Və insanın da özüne yoldaş seçmesinde, dost seçmesinde çok önemli bir meseledir. Çünkü insanlar farklıdırlar. Dinlerinde, imanlarında, ahlaklarında farklıdırlar. Elə insanlar var ki, dinində güclüdür, əxlaqında güclüdür, imanında güclüdür. Elə insanlar da var ki, bunun əksidir. Və qiyamət günü də insana fayda verən dostluq, yoldaşlıq, çərçivə yalnız Allah rızası üçün qurulan salih çərçivə olacaq. Necə ki, Allah subhanahu taala Qur'an-ı Kerimdə deyir ki, Əl-əxilləu yəvmə izin bə'duhum libə'din aduhun illəl-muttəqin. Allah subhanahu taala Qur'an-ı Kerimdə deyir ki, qiyamət günü müttəqilərdən başqa bütün dostlar bir-birinə düşmən kəsiləcək. Yəni, qiyamət günü müttəqilərdən başqa, təqva əhlindən başqa bütün dostlar bir-birinə düşmən kəsiləcək. Çünki qiyamət günü gələcək, günah üzərində birləşənlər deyəcək ki, ya Rab, filan kəs məni günaha sövq eləyirdi, onun əzabını daha da artıq ver. Filan kəs məni asiliyə sövq eləyirdi, filan kəs məni pis yola sövq eləyirdi və qiyamət günü hamısı bir-birinə düşmən kəsiləcəklər. Yalnız müttəqi olan kimsələrdən başqa. Allah Subhanahu taala Qur'an-ı Kerimdə deyir ki: "Və yevme ya'addu zalimu ala yadayhi yaqulu ya leytani ittakhadtu ma'ar rasuli sabila ya waylata leytani lam attakhid fulanan khalila laqad adallani ani zikri ba'da izja'ani wa kana ash-shaytanu lil insani khadula." Allah Subhanahu taala deyir ki, Furqan surəsində deyir ki, qiyamət günü həmin gün zalim olan kimsə öz əllərini dişləyəcək, barmağını dişləyib deyəcək ki, kaş ki mən Peyğəmbərin yolundan başqa bir yol seçməyəydim, kaş ki mən filan kəslə dostluq eləməyəydim. Yəni, subhanallah, qiyamət günü insan öz seçdiyi dostuna görə peşman olacaq. Deyəcək ki, kaş ki mən filan kəslə dostluq eləməyəydim, kaş ki mən filan kəslə yoldaşlıq eləməyəydim, kaş ki mən filan kəslə oturub durmayaydım. Və Allah subhanallah deyir, o kənə şeytanu lil insani xadulə. Həqiqətən də şeytan insanı dar vəziyyətdə qoyub qaçandır. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, salih dostla, yaxşı dostla, pis dostun misalı ətir satanla körüksünün, yəni dəmir döyənin misalına bənziyir ki, salih dost, yəni ətir satanın misalı odur ki, ya sən ondan, ya sənə ətir hədiyyə verər, ya sən ondan ətir alarsan, ya da ondan sənə həmişə xoş iyi, xoş qoxu gələr. Körüksünün misalı da odur ki, ya sənin paltarını yandırar, ya da ondan sənə həmişə pis qoxu gələr. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, kişi deyir, öz dostunun dinindədir və sizlərdən biriniz kimi dost seçirsə, qoy ona diqqət eləsin. Yəni, kişi oturub durduğu, həmişə dostluq, yoldaşlıq elədiyi insanın dinindədir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əl-ərvahü cunudun mücənnədə. Deyir ki, ruhlar Allahın əskərləridir. Yəni, bildiyimiz kimi, insan oturub durduğu insanlardan təsirlənir. İstər pis cəhətdən olsun, istər yaxşı cəhətdən. İnsanın ətrafı pis olanda pis tərəfə təsirlənir, yaxşı olanda yaxşı tərəfə təsirlənir. İnsanın ətrafı salihlər olanda, insan da onlara baxıb, yaxşı işlər görməyə tələsir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əl-ərvahü cunudun mücənnədə. Deyir ki, ruhlar Allahın dəstəsidir və ruhlar qarşılaşdığı zaman eyni olan ruhlar, yəni yaxın olan ruhlar bir-birinə daha da yaxınlaşır və müxtəlif olan ruhlar isə bir-birindən aralaşır. Yəni, bu hədisi necə başa düşürük? Məsələn,
Ola bilər ki, sən kimisə görmüşsən, birinci dəfə də görürsən, sən heç vaxt onu görməmişsən, tanımırsan, amma sənin ondan çox xoşun gəlir, ürəyin ona yatır, aradakı münasibət yaxşılaşır, sən heç onu tanımırsan, nə sənə bir zərəri dəyməyib, nə də sənə bir xeyri dəyməyib. Eləcə də əksi, kimisə görürsən, ondan xoşun gəlmir. Halbuki sən onu birinci dəfə də görürsən, onu tanımırsan, amma qəlbin ona rahat olmur. Niyə? Çünki sənlə o eyni əməli sahibi deyil. Salih insanların ruhu bir yerə gələndə, salih insanlar bir yerə gələndə bir-birini görməmiş olsa da belə, artıq onların ruhu bir-birinə yaxınlaşır və bu da hədisin mənasıdır. Həqiqətən də görürsən ki, ola bilsin ki, məsələn, elə kimsələr olar ki, məsələn, İslamdan əvvəl və yaxud da cahiliyə vaxtı aralarında düşmənçilik olsun, ədavət olsun, bir-birini bəyənməsinlər, amma İslam'a gələndən sonra bir-birini Allah üçün çox sevirlər. Məsələn, səhabələr, radiyallahu anhum, İslamdan əvvəl aralarında qəbilə, düşmənçilik və s. var idi, amma İslam'a gələndən sonra Allah s.w. onların qəlblərini birləşdirmişdir. Çünki onlar iman üzrə idilər və Allah s.w. onların da ruhlarını birləşdirmişdir. Həmçinin salih insanlarla dostluq eləməyin faydalarından biri də odur ki, Allaha ibadətdə, itaətdə sənə kömək edirlər, sənə yardım edirlər, Allaha yaxınlaşmaqda. Necə ki, Allah subhanahu taala Qur'an-Kərimdə buyurur ki, وَالْعَصْرِ اِنَّ الْاِنْسَانَ لَفِي خُسْرِ اِلَّا الَّذ۪ينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ وَتَوَاصَوا بِالْحَقِّ وَتَوَاصَوا بِالصَّبْرِ Allah subhanahu taala Qur'an-Kərimdə and içir, əsrə and içir və sonra da deyir ki, bütün insanlar ziyan içindədirlər. Bütün insanlar xüsran içindədirlər, yalnız o kəslərdən başqa ki, onlar iman gətiriblər, yaxşı əməllər edirlər və bir-birinə haqqı və səbri tövsiyə edirlər. Yalnız bu kəslərdən başqa bütün insanlar ziyan içindədirlər. Həmçinin salih insanlarla dostluq eləyəndə insan onlara baxır, əməllərini daha da gözəlləşdirməyə çalışır, daha da yaxşılaşdırmağa çalışır. Allah subhanahu taala Quran-Kərimdə deyir ki, وَسَارِعُوا إِلَى مَغْفِرَةٍ مِنْ رَبِّكُمْ وَجَنَّةٍ عَرْضُهَا السَّمَاوَاتُ وَالْأَرْضُ أُعِدَّتْ لِلْمُتَّقِينَ Deyir ki, Allahın məğfirətinə və müttəqilər üçün genişliyi göylər və yer qədər olan cənnətinə tələsin. Və başqa ayədə Allah subhanahu taala deyir ki, وَفِي ذَٰلِكَ فَلْيَتَنَافَسِ الْمُتَنَافِسُونَ Möminlərin vəsf eləyərək deyir ki, möminlər xeyir işlərdə bir-biri ilə yarışarlar. Yəni, sən görürsən ki, qardaşın bir xeyr əməl eləyir, sən ondan daha yaxşısını eləməyə çalışırsan. O iki əməl eləyir, sən üçünü eləməyə çalışırsan ki, sən ondan daha xeyirli olasan. Və bu da əslində həsəd deyil, bu əslində qibtədir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, yalnız iki şeydə qibtə eləmək olar. Birincisi, bildiyimiz kimi həsəd eləmək olmaz. Həsəd nədir? Yəni, Allah subhanahu taala kiməsə bir nemət verib, sən də təmənna edirsən ki, Allah o neyməti ondan alsın. Yəni, bu, yahudilərin sifətindəndir. Necə ki, Allah subhanahu taala Quran-Kərimdə yahudiləri vəsf eləyəndə onların həsədkar olduğunu deyir. Ancaq qibtə eləmək olar, qibtə nədir? İki şəxsə qibtə eləmək olar, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir. Birincisi o şəxsdir ki, Allah subhanahu taala ona Quran verir, elm verir. Və o da gecə gündüz Quran oxuyur və insanlara bunu öyrədir. Sən də qibtə eləyə bilərsən ki, mən də onun kimi və yaxud da ondan daha yaxşı olmaq istəyirəm. Və ikinci kimsə də o kəs ki, Allah subhanahu taala ona mal dövlət verib və o da mal dövlətini Allah yolunda xərcləyir. Və sən də ona qibtə eləyirsən ki, mən də mal dövlətimi Allah yolunda xərcləmək istəyirəm və ondan daha çox nə edəcəm. Allah subhanahu taala Quran-ı Kərimdə möminləri vəsf eləyərkən deyir ki, möminlər bir-birlərinin dostlarıdır. Onlar yaxşılığı əmr edib pislikdən çəkindirirlər, namaz qılırlar, zəkat verirlər. Allaha və onun elçisinə itaat edirlər, tabi olurlar və o kəsləri Allah subhanahu taala onlara rəhm eləyəcək. Və həmçinin salih insanlarla oturub durmaq bərəkətlidir. Onların məclisləri bərəkətlidir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Allahın mələkləri var ki, onlar yollarda gəzirlər və zikir məclisi gördükləri zaman o zikir məclisini əhatiyə alırlar, ta ki səmaya qədər çatırlar. Və Allah subhanahu taala mələklərə deyir ki, mənim qullarım nədən danışır? Təbii ki, Allah subhanahu taala bilir onlar nədən danışır. Və mələklər deyir ki, ya Rabb, onlar səndən danışırlar. Səni zikr edirlər, təşbir gətirirlər, sənin şəninə təriflər deyirlər. Allah subhanahu taala deyir ki, məgər onlar məni görüblərmi? Mələklər deyir ki, xeyr, ya Rabb.
Allah subhanahu wa ta'ala deyir, bəs görsələr necə olardı? Mələklər deyir ki, görsələr daha çox ibadət eləyərdilər, daha çox zikr eləyərdilər. Allah subhanahu wa ta'ala deyir ki, onlar məndən nə istəyirlər? Mələklər deyir ki, onlar səndən cənnəti istəyirlər. Allah subhanahu wa ta'ala deyir ki, onlar cənnəti görüblərmi? Mələklər deyir ki, xeyr ya Rabb. Allah subhanahu wa ta'ala deyir ki, bəs onlar cənnəti görsəydilər necə olardı? Deyir, mələklər deyir ki, daha da çox, daha da şiddətli istəyərdilər. Və sonra Allah subhanahu wa ta'ala deyir ki, onlar nədən mənə sığınırlar? Mələklər deyir ki, cəhənnəmdən. Allah subhanahu wa ta'ala deyir ki, onlar cəhənnəmi görüblərmi? Mələklər deyir ki, xeyr. Allah subhanahu wa ta'ala deyir ki, bəs görsələr necə? Mələklər deyir ki, görsələr daha da çox, daha da şiddətli sənə sığınardılar cəhənnəmdən. Və Allah subhanahu wa ta'ala deyir ki, siz də şahid olun ki, mən o qullarımın hamısını bağışladım. Və mələklər deyir ki, o məclisdə olanların yanında eləsi var ki, o məclis əhli deyil, sadəcə ehtiyacından dolayı gəlmişdi. Və yaxud onların yanından keçirdi, onlarla oturmuşdu. Allah subhanahu wa ta'ala deyir ki, onu da bağışladım. Çünki o insanlar, o məclis sahibləri, o kəslər, elə kəslərdir ki, onlarla oturanlar heç vaxt bədvaxt olmazlar. Onlarla oturanlar həmişə xoşbəxt olanlar. Yəni, salih çevrə ilə, salih insanlarla, Allahı zikr edən çevrə ilə oturan kəslər həmişə xoşbəxt olanlar. Və həmçinin pis insanlarla, günah sahiblərinlə, günahkarlarla, asilərlə, fasiqlərlə oturub durmaq da zərərli bir şeydir. Yəni, insanın dininə, imanına zərər gətirən bir şeydir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin əmsi Əbu Talib, ölüm yatağında olanda Peyğəmbər sallallahu aleyhi ve sellem ona deyir ki, Lə iləhə illallah de, Allah qatında sabah qiyamət günü Allah yanında sənə şəfayətçi olun. Və Əbu Talibin yanında Əbu Cəhil var idi və başqa müşriklərdən kimsə var idi. Və onlar Əbu Talibə deyirlər ki, sən deyir, atanın, atalarının dinini təşm edəcəksən. Onlar qoymurlar Əbu Talibi şəhadət gətirsin, Lə iləhə illallah desin. Və Peyğəmbər sallallahu aleyhi ve sellem ondan istəyir ki, Lə iləhə illallah desin ki, sabah qiyamət günü Peyğəmbər sallallahu aleyhi ve sellem onun üçün şəfaətçi olsun. Ancaq Əbu Cəhil və başqa müşrik onu qoymur desin. Və sonra Əbu Talib deyir ki, mən deyir, ata-babalarımın dinində qalacağım və o cürdə ölür. Və Peyğəmbər sallallahu aleyhi ve sellem çox hüzünlənir və deyir ki, Allah mənə qadağan eləyənə qədər sənin üçün Allahdan bağışlanma diləyəcəm. Və sonra Allah subhanahu taala bu ayəni nazil edir ki, مَا كَانَ لِلنَّبِيِّ وَالَّذِينَ آمَنُوا اَنْ يَسْتَغْفِرُوا لِلْمُشْرِكِينَ مِنْ بَعْدِ مَا تَبَيَّنَ لَهُمْ اَنَّهُمْ أَصْحَابُ النَّارِ Deyir ki, Peyğəmbərlərə və möminlərə yaraşmaz ki, müşriklər üçün onların cəhənnəm əhli bəlli olduqdan sonra onlar üçün Allahdan bağışlanma diləsinlər. Və həmsinin günahkarlarla, fasiqlərlə oturub durmağın zərərlərindən oturduğun məclisdə zikr olunmur, Allah zikr olunmur. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bir qövüm bir yerə toplaşarlarsa, bir məclisdə oturarlarsa və o məclisdən Allahı zikr etmədən qalxarlarsa, sanki eşşək leşi qabağından qalxmış kimidirlər. Və başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bir qövüm bir məclisdə oturarsa, və Allahı zikr etmədən və peyğəmbərlərinə salavat gətirmədən o məclisdən qarxarlarsa, bu onlar üçün qiyamət günü bir peşmançılıq olar və onların da əmri Allaha qalar, istəyərsə bağışlayar, istəyərsə də onlara əzab verər. Və həmçinin fasiqlərlə oturub durmağın zərərlərindən onlar da səni günah eləməyə sövq edirlər. İstəyirlər ki, onların elədiyi günahı sən deyəsən. Necə ki, Osman radiyallahu anhı deyir ki, deyir ki, zinakar istəyər ki, hamı zinakar olsun. Yəni, kimsə bir günah əhlidirsə sənin yanında olan, o istəyir ki, sən də o günaha müttəla olasan. Sən də onunla o günahda eyni olasan. Sən də onunla yardımlaşasan o günahda. Ona görə də insan öz çevrəsini dəyişməyə həris olmalıdır. Və salih insanlarla oturub durmağa həris olmalıdır. Və sonuncu bir misal çəkək və bununla da tamamlayaq inşallah. Allah subhanahu taala Qurani kərimdə Kəhf surəsində Kəhf cavanlarını zikr edir. Yəni, hansı ki, o cavanlar tövhid əhli idilər, Allaha iman gətirmişdilər və qövmləri onları imanlarından dolayı qovmuşdular öz yaşadıqları kənddən və onlar da bir mağarada sığınmışdılar və mağarada da 313 il və yaxud da 309 il
kalmışlar, yatmışlar. Onlar bir neçə nəfər idilər, saylarını dəqiq bilmirik. Allah Subhanahu taala Quran-ı Kerimdə onları vəsf edir. Və Allah Subhanahu taala Quran-ı Kerimdə onların yanında olan iti də vəsf edir. Halbuki it nəcisdir şəriətlə. Ancaq bir itin Quran-ı Kerimdə hörmətlə zikr olunmasının səbəbi o itin salih insanlarla oturub durmasıydı. Yəni salih insanlarla oturub durmaq yani, bu qədər fəzilətli bir şeydir. Allah Subhanahu taala bizdə eşidib faydalanmaqdan nəsin. Ve sallallahu ala nebiyyina